Sabahınız xeyir əziz tamaşaçılar. Kisail internet televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişdir. Hər zaman olduğu kimi günün aktual mövzusu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. İstərdim ilk öncə qonağımızı sizə təqdim edim. Ardınca suallarımıza keçid alacağıq. Qonağımız millət vəkili, Aqrar Siyasət Komitəsinin sədri Tahir Rızayevdir. Tahir müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Tahir müəllim, bugün koronavirus pandemiyası ilə mübarizə ətrafında ölkəmiz bir daha sübut etdi ki, sosial və iqtisadi sahədə güclü bir ölkədir. Bax, istərdik ki, həyata keçirilən tədbirlər haqqında fikirlərinizi öyrənək. Bilirsiniz, bu koronavirus elə bir bəladır ki, artıq bugün dünya ölkələri ən inkişaf eləmiş dövlətlər belə onun əlində acizdir tədbir görməkdə. Ancaq bununla bərabər bir çox ölkələrdə qabaqlayıcı tədbirlərin görülməsi bu xəstəliyin geniş yayılmasının qarşısını aldı. Azərbaycan bu sahədə çox böyük tədbirlər həyata keçirdi. Ölkə rəhbərinin uzaqgörənliyi, o koronavirus xəstəliyinin yaranma ehtimalı meydana gələn elə ilk anda qabaqlayıcı tədbirlərin görülməsi bu xəstəliyin Azərbaycanda yayılmasını ləngitdi, qarşısını aldı. Tez bir zamanda məktəblərdə artıq martın 3-dən bütün məktəblər bağlandı, dərslər davam elətdirilmədi. Sonra bir müddətdən sonra bir çox müəssisələr bağlanıldı. Sonra karantin rejimi tətbiq olundu. Ayın sonra martın 24-dən sonra xüsusi karantin rejimi tətbiq olunmağa başladı. Və demək olar ki, avtonəqliyyatın nəqliyyatı, metropolitenin nəqliyyatının fəaliyyəti dayandırıldı. İnsanların hərəkətlərinə məhdudiyyətlər qoyuldu. İnsanların evdə oturulması vacib bilindi və bununla əlaqədar ilkin olaraq Nazirlər Komitetinin yanında deməli, operativ qərargah yaradıldı və bir çox sahələri əhatə edən işçi qrupları fəaliyyətə başladı ki, bunlar həm yerlərdə vəziyyəti öyrənmək üçün, həm müəyyən problemlərin qarşısını almaq üçün, həm də qabaqlayıcı tədbirlərin görülməsi üçün, gələcəkdə baş verə bilən bu bəlalar ki var, onun üçün hansı tədbirin həyata keçirilməsinin görülməsi üçün artıq o işçi qrupları fəaliyyətə başladılar. Və bugünkü reallıq sübut elədi ki, həmin tədbirlərin sayəsində artıq dünyanın deməli, ən qabaqcıl ölkəsi kimi, ən yaxşı ölkəsi kimi bugün Azərbaycan koronavirusa qarşı mübarizə aparan ölkələr sırasındadır. Bizdə insan tələfatı həddindən artıq aşağıdır. Xəstəliyə yolxanların sayında bugün azalmalar gedir. İkinci, müalicə olunanların sayı gündən günə artır. Xalq, ölkə rəhbəri birlik nümayiş elətdirdi, həmrəylik nümayiş elətdirdi. Bilirsiniz mi, insanların bilavasitə ölkə rəhbərinə etimadı, onun gördüyü işlərə, bu həyata keçirdiyi tədbirlərə münasibəti, qayda qanunun gözlənilməsinə, nizam-intizama bir zəmin yaratdı. Çünki ölkə rəhbəri dəfələrlə bir vətəndaş kimi, bir rəhbər kimi, bir ata kimi, İnsanlara müraciət elədi. Müraciət də səsləndirdi ki, biz əgər istəyiriksə bu bəladan qurtaraq, biz nizam-intizam əməl eləməliyik. Ölkə rəhbəri kimi mən sizin maddi vəziyyətinizin, maddi rifahınızın yaxşılaşması üçün, sizə dəyərin ödənilməsi üçün əlimdən nə gəlir onu edəcəm. Edəcəm, ancaq siz nizam-intizama əməl eləyin. Deyilənlərə əməl eləyin, qayda qanunu gözləyin və biz Azərbaycan xalqını bu bəladan qutaraq. Azərbaycan xalqının əksəriyyəti də böyük hissəsi demək olar ki, ölkə rəhbərinin səsinə səs verdi. Bu da uğurlu nəticələrə gətirdi. Əlbəttə ki, bu da indi bax bu uğurlu nəticələrə gətirib çıxardı. Yoxsa tez operativ tədbirlər görülməsəydi, həddindən artıq insan buna o xəstəliyə yoluxa bilərdi. Böyük tələfatlar olardı və əgər bir adam 70, 80, 100 adamı bu xəstəlikdə yoluxdura bilirsə, deməli, bunun özü faciədir. Bir baxın da siz Amerika Birləşmiş Ştatlarına baxın, İtaliyaya baxın, İspaniyaya baxın, digər o inkişaf eləmiş ölkələrə baxın.
orada müəyyən texnologiyalarda, müəyyən səhiyyə təminatıda, müəyyən məsələlərdə bizdən demək olar ki, yüksək səviyyədədir. Ancaq Azərbaycan xalqının müdürlüyü, Azərbaycan prezidentinin uzaq görənliyi o maniyələr ki var, o çətinliklər var, onun hamısının qarşısını aldı. Qarşısını aldı və sizin də fikir verin. Ölkə rəhbəri ilkin olaraq o koronavirusdan ziyan çəkmiş adamlara, zərər çəkmiş adamlara o ziyanın aradan qaldırılması 1 milyard pul vəsait ayrılması nəzərdə tutdu. Sonra təsdiq olundu. Tədbirlər planı təsdiq olundu və tədbirlər planında bu əhatə olundu. Sonrakı dövr üçün 2.5 milyard vəsait ayrıldı. Sonrakı mərhələdə bu yaxınlarda 600 milyon manat vəsait ayrıldı ki, bu da milyonlarla insanları əhatə eləyir. Dövlət qulluqçuları var burada. Burada digər təbəqədən olan insanlar var. Burada sahibkarlar var. Çünki Azərbaycan iqtisadiyyatına koronavirus çox böyük ziyan vurur. Və onun ələm çətinliklərin müəyyən dövrlərdə biz aradan qaldırmağa məcbur olacağıq. Çünki indi müəssisələr bağlanılıb, iş yeri bağlanılıb, ictimai aşağı, ticarət, digər sahələr artıq paraliz olub, nəqliyyat işləmir, xarici iqtisadi əlaqələr deməli olar ki, səngiyib. Bu da ki, çox, Azərbaycan üçün çox böyük, önəmli sahədir ki, biz xarici ticarəti, ixracımızı ildən ilə artırırdıq, aydan aya artırdıq. Artıq bunların hamısı dayandırıb, bu da vəsaitdir, pul da Azərbaycana gəlirdi. Digər tərəfdən artıq sahibkarlar işləyə bilmirlər, bilirsiniz mi? Onlar istehsal eləyirdilər, onlar gedib mal gətirirdilər, onlar dövriyə buraxırdılar bunu. Ancaq dedi, bu yoxdur. Yoxdur. Ancaq insanlar öz rəhbərinə inanırlar. İnanırlar ki, dəymiş ziyan müəyyən qaydada ödənilir və ölkə rəhbəri də bütün bunları o tədbirlər planında əks olunması üçün tapşırıqların verdiyi, göstərişlərin verdiyi və həmin tədbirlər planında bu öz əksini tapıb sahibkarlara dəymiş ziyan ödənilməsi ilə əlaqədar artıq vəsaitlər verilib, sonra o az təminatlı ailələr var, o imkansız ailələr var, onlara bir dəfəlik o vəsaitin ayrılması üçün artıq işə başlanılıb və artıq 10 minlərdən adam o pulu alıblar, alırlar da, bu da davam elətdirir. Dünən artıq prezidentin tapşırığı ilə orta və kiçik sahibkarlara müəyyən vergi güzəşlərinin tətbiq olunması ilə əlaqədar artıq qərar verildi, tapşırıq verildi. Bilirsiniz, bunların hamısı tədbirlərdir. Və bu tədbirlərin hamısının yükün o dəymiş ziyanı dövlət öz üzərinə götürür. Ölkə rəhbəri öz üzərinə götürür. Əlbəttə ki, Allah salamatçılıq eləsin, sağlıq eləsin. İnsanların sağlamlığı Cənab Prezidentin dediyi üçün ən vacibdir. O ilk gündən xatırladır. Nəinki bu xəstəlik meydana gələndən, hakimiyyətə gəldiyi ilk gündən Cənab Prezidentin bir şüarı, bir amalı var ki, Azərbaycan vətəndaşının sosial rifah halının yaxşılaşdırılması mənim üçün birinci dərəcəli vəzifədir. Bizim bütün nailiyyətlərimiz, uğurlarımız ancaq bu istiqamətə yönəldilməlidir ki, Azərbaycan vətəndaşı yaxşı yaşasın, Azərbaycan vətəndaşı özün sakit hiss eləsin, sərbəst hiss eləsin. O bilsin ki, onun arxasında dövlət durur, onun arxasında rəhbər durur və ona görə də bizim nə qədər çətinliyimiz də olsa, biz nə qədər çox vəsaitlə xərcləsək, insanların sağlamlığı bizim üçün birinci dərəcəli işdir, birinci dərəcəli vəzifədir. Çünki bizim vəzifəmiz Azərbaycan xalqına, Azərbaycan vətəndaşına xidmət eləməkdir. Ona görə ondan ötürü biz vəzifə daşıyırıq və bu vəzifəni daşıyan hər bir kəs öz vətəndaşına xidmət eləməlidir. Öz vətəndaşına qulluq eləməlidir. Onun sağlamlığı, onun rifahı, onun o hüquqlarının qorunması üçün əlindən gələni əsirgəməməlidir. Bu da artıq real əməldə özünü göstərir. Ələmədə göstərir və yenə deyirəm, indi artıq müəyyən qədər azalmalar var, günü-gündən azalmalar gedir, digər tərəfdən sağalanlar çoxdur, dünyada da belə artıq
bu səngimələri var ki, xəstələrin aradan qaldırılması. Ancaq yenə deyirəm, arxayın olmaq olmaz. Bu elə bir xəstəlikdir ki, müəyyən qədər şiddətlənə bilər. Ona görə də Cənab Prezident də bu yaxınlarda o suallar ünvanlandı. Ondan sonra onun ünvanına o göndərilən o müraciətlərdə də bu səsləndi ki, eləcə də müəyyən dövlət xadimlərinin, müəyyən mütəxəssislərinin ünvanına səsləndirdi ki, biz nə vaxtı bəs bu karantin rejimindən çıxa biləcəyik. Ancaq ölkə rəhbəri də çox aydın olaraq dedi ki, bunu dəqiq bilmək olmaz. Çünki hər bir şey işlərin gedişindən yaranmış vəziyyətdən asılıdır. Əgər vəziyyət yaxşı olarsa, sözsüz ki, karantin rejimi aradan götürülə bilər. Ancaq bunun özünün də yolları var. Mən elə bilirəm, bu tədbirlər planında da səsləndirilib, sonra rəhbərin də dilindən eşidilib ki, bu mərhələli şəkildə həyata keçirilməlidir. Birdən-birə bütün məktəbləri açmaq, bütün tədris ocaqlarında təhsili davam elətdirmək, ya nəqliyyatı tamamilə buraxmaq, ondan sonra bütün o qoyulmuş sədlər var ki, onu birdən-birə aradan qaldırmaq qeyri mümkündür. Yenə deyirəm ki, əgər bu xəstəlik 5-10 adamda müşahidə olunursa, bu kütləviliyin birdən-birə artıra bilər. Ona görə də Azərbaycan vətəndaşı ayaq sahib olmalıdır. Hər bir vətəndaş bunu qorumalıdır. Hər bir vətəndaş deyilənlərə əməl eləməlidir. Çünki, yenə də deyirəm, bu bəşəri bir bəladır. Dünyanın 210 ölkəsi, bütün dünya artıq xalqları, dünyada mövcud olan ölkələrin hamısı artıq bu bəlanın əlində əsirdir və əksər ölkələrdə də karantin rejimdir. Hətta bizdən ağır, çox ciddi tədbirlər həmin ölkələrdə görülür. Yenə deyirəm, bizdə bu qarşısı alındı deyin, ciddi tədbirlərə əl atılmadı. Ancaq elə ölkələr var ki, bu qayda qanunu pozan adamlar haqqında daha ciddi tədbirlər görülür. Ona görə də bizim vətəndaşlarımız gərək reallıqları qiymətləndirsinlər. Mövcud vəziyyəti də qiymətləndirsinlər. Digər tərəfdən dövlətin həyata keçirdiyi tədbirlər var. Onu qiymətləndirsinlər ki, onların sağlamlığı üçün dövlət nələr eləyir. Və bunun həm də bir təbliğatçısı olmalıdırlar. İndi elə adamlar var ki, məsələn, müxalif qüvvələr var, biz səsləndirirlər. Cənab Prezident də bunu keçirdiyi son müşavirədə dedi, sanki onlar bu virusun yaranmasından ləzzət alırlar. Adamların xəstələnməsindən ləzzət alırlar. Bəziləri adam insan ölümündən də ləzzət alırlar ki, niyə az insan ölüb Azərbaycanda? Ya niyə az insan xəstələnib? Məsələn, bu ölkə rəhbəri də səsləndirdi, bu valla düşmənçilikdir. Bu düşmənçilikdir. Sən de müxalif olmaq olar. Bəli. Amma müxalif də, iqtidar da çətin gündə birləşməlidir. Axı ölkə rəhbəri buna dəfələrlə çağırış eləyir, çağırışlar eləyir. Və hər dəfə səsləndirir ki, bizim nailiyyətlərimiz, bizim uğurlarımız, bizim birliyimizdən, həmrəliyimizdən keçir. Biz milli birliyə gəlməliyik. Biz çətin gündə həmrəliyə gəlməliyik. Biz bir məqsəd uğrunda mübarizə aparmalıyıq. Çox təəssüflər olsun ki, bəzən Azərbaycanda baş verən müəyyən hadisələrdən, müəyyən xəstəliklərdən, müəyyən zəlzələlərdən, məsələn, bəzi siyasi qüvvələr öz məqsədləri üçün, siyasi məqsədlər üçün istifadə etməyə çalışırlar. Olmaz. Mən bugün təəssüf edirəm ki, bizə bəzən deyirlər, 10 min, 50 min müxalif qüvvəsi meydanlara çıxdı, qarşısını aldılar, elədilər. Yaxşı, bunlar haradadır? Gəlsinlər, heç olmasa bunlar bir 10 adamın, imkansız adamın əlindən tutsunlar da. Heç olmasa bunlar gəlsinlər, bir getsinlər, o imkansız adamlar var, onun evini döysünlər, qapısını döysünlər. Hər gün siz görürsünüz. Görürsünüz ki, ayrı-ayrı iş adamları, ayrı-ayrı insanlar, bunlar xeyirxahlıq göstərərək, qapıları döyürlər, gedirlər o kimsəsizlərə, ondan sonra müəyyən az təminatda ailələrə, gedirlər onlara müəyyən qayda yardım edirlər. Bəli. Nə olar ki, bu Azərbaycan vətəndaşıdır və sən xalqın adından danışırsan, həməşə xalq deyirsən, xalq indi çətin günə düşüb, sən də əgər başqa yerdə gedib müəyyən maliyyə vəsaitləri xərcləyə bilirsən, özün üçün şərait yarada bilirsən, burada öz üçün can güdən gəzdirirsən, nə bilim, harada kimi oxudursan, nəyi oxudursan, indi olar ki, sən də bir 10 dənə zəmbil bağla, deyilən ki, mən də getdim filan qapıya, bax filan kəsi sevindirdim. Bilirsiniz ki, belə olmaz.
Biz bir Azərbaycanlı olarak bu günümüz için her birimiz ağlamalıyıq. Her günümüz təəssüflənməliyik. Her birimiz yanmalıyıq ve nalətlerimiz için her birimiz sevinməliyik. Çünkü bu bizim ümumi bəlamızdır. Bu beşeri bir bəladır. Ve eğer Azərbaycan bundan sayıq çıxıbsa, yaxşı tədbirlər görülürsə, bunun için biz bu tədbiri görənlərə minnətdarlığımızı bildirməliyik. Xalq öz minnətdarlığını bildirir. Minlərlə ölkə rəhbərinə, müvafiq orqanların rəhbərinə məktublar ünvanlanır. Orada onlar fikirlərini ifadə edirlər. Deyirlər ki, nə yaxşı bu belə oldu. Biz bu bəladan qutardıq. Amma bəzilərinə bu çatmır. Bəziləri elə deyir ki, yağın ufaqları gizlədirlər. Hətta deyirlər ki, o peyvənd eləmək, onu tez götürülən adamların sayı güya şişirdilir. Güya bunlar. Kimə lazımdır bu? Belə yalan şayələri yaymaq kimə lazımdır? İnsanları bu qıcıqlandırmaqdan örtüdür. İnsanların bu dövlətə müəyyən qayda sayıqsın azaltmaqdan örtüdür. Müəyyən insanları çaşbaş salmaqdan örtüdür. Mən yenə deyirəm, başqa respublikalara baxırıq, qonşu Türkiyəyə baxırıq biz. Gördünüz mü? O müxalif qüvvələrin birliyin gördünüz mü siz? Yaylan kimi hamısı dedi ki, bir yerdə biz buna qarşı mübarizə aparmalıyıq. Bütün bu dövlətlər də belədir. Amma bizə aslında indi görürsən, o bəzi adamlar oturublar xaricdə, oradan ölkənin əleyhinə, bu görülmüş tədbirlər əleyhinə, o ailədən vəsait əleyhinə başlayırlar. Neftin qiymətinin azalması onları sevindirir ki, neftin qiyməti azalıb, Azərbaycan xalqı bəs kasıblaşacaq, Azərbaycan xalqı az qalacaq, ondan sonra ölkədə müəyyən çətinliklər yaranacaq. Ta demirlər ki, neftin qiyməti artsın, qoymundan daha yüksək gəlirlər gəlsin və Azərbaycan xalqı yaxşı yaşasın. Onun əziyyətini kim çəkəcək? Əgər doğrudan bu koronavirus bizə ziyan vursa, bizim aləmimizə, bizim cəmiyyətimizə, onun arasını hamısı çəkəcək, biz çəkəcəkdir. Xalq çəkməlidir, düz ölməlidir. Ölkə rəhbəri çəkməlidir. Əgər neftin qiyməti aşağı düşürsə, bu Azərbaycan xalqının kisəsindən gedir də. Azərbaycan xalqının vəsaitidir də bu. Sən belə şeyə sevinmək olmaz. Ona görə də mən düzü təəssüf eləyirəm. Ancaq yenə deyirəm, bizim hər birimiz ölkəmizin rəhbərinə minnətdar olmalıyıq. Və ölkənin rəhbərinə borçluyuq ki, belə operativ tədbirlər həyata keçirildi və bu tədbirlər bu gündə davam elətdirilir. Təşəkkür edirik Tahir müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sağ olun, siz də sağ olun ki, dəvət eləmişsiniz. Bu vacib məsələyə hər bir Azərbaycan vətəndaşı öz münasibətini bildirməlidir. Çox sağ olun, təşəkkürlər. Sağ olun. Belə əziz tamaşaçılar, daha bir verilişin sonuna gəldik. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Aqrar Siyasət Komitəsinin sədri Millət Vəkili Tahir Rızayev idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.